Salam, hoş gəlmisiniz. Bugün biz məclis olaraqlılığı və ondan uzunluş olaraq ilə danışacaq. Bu layihə Ağız Olaq Təşəbbüs Qrupu tərəfindən təşkil olunur. Ağız Olaq 2018-ci ildə zorakılıq görmüş qadınlara yardım məqsədi ilə bir neçə qadın tərəfindən yaradılmış bir təşəbbüs qrupudur. Məişət zorakılığı nədir? Hansı növləri var? Zorakılığa məruz qalmış şəxslərə necə kömək etmək olar? Gender aktivisti və feminist İnsa Hacıyeva məişət zorakılığı haqqında danışır. Məişət zorakılığı əslində gender əsaslı məişət zorakılığından danışırıqsa, çünki biz ümumilikdə yəni zorakılıq çox hər yerdə baş verə bilər, küçədəki hər insanın arasında baş verə bilər, hər hansısa cinayətin baş verilməsi ola bilər və bunun gender əsaslı olub-olmamasını bilmək üçün məhz bir insanın digər insana sırf onun gender mənsubiyyətinə və ya bioloji cinsinə görə törətdiyi zorakılıqdır, şiddətdir və yalnız şiddət deyil, həmçinin də təhdiddir və ona qarşı belə deyim onu əzməyə çalışmaqdır və bu öz-özlüyündə gender bərabərsizliyindən, güc münasibətlərinin bərabərsizliyindən yaranan bir aktdır, fəaliyyətdir. Məişət zorakılığı, fiziki zorakılıq, psixoloji zorakılıq, iqtisadi və cinsi zorakılıq bu 4 əsas növüdür. Fiziki zorakılıq daha çox belə hal-hazırda ən asan təyin oluna bilənən və şikayət olduqda da onun izlərini göstərilə bilən bir zorakılıqdır. Bu, nədim, döyməkdən, zərbə yetirməkdən, məhdudiyyətini, bir insanın məhdudiyyətini limitləməkdən, misal üçün əlini, qolunu bağlı bir yerdə saxlamaqdan, bu fiziki zorakılıqdır. Ən çox bəlkə də yayılmış psixoloji zorakılıqdır ki, bu daima yəni təhdidlərdir, nəzarətdir, onu müəyyən manipulyasiyadır, yəni məişətdə çox vaxt məhz qadına qarşı yönəlmiş kişi tərəfindən onun hərəkətlərini, hər bir belə deyim, davranışını, onu daima özgüvənini belə deyim, ondan almaq istəyidir, ona belə psixoloji olaraq özündən asılı saxlamaq istəyidir. İqtisadi zorakılıq bu təhsilə və işə qadının qarşısını almaqdır ki, onu iqtisadi azadlığından məhrum etmək üçün edilir bu hərəkət. Təhsil də həmçinin, çünki təhsil sonra gələcəkdə onun iqtisadi azadlığına aparacaq bir yoldur. Təhsilə əgər qız uşağını təhsildən geri çəkilərsə, təhsildə saxlayılarsa və icazə verilmələrsə, məktəbi bitirsin, universitetə girsin və s. Bu əslində iqtisadi zorakılıq sayılır və cinsi zorakılıq bu cinsi qısnama və təcavüzdür, zorlamadır. Məişət zorakılığı ilə məşğul olan xüsusi qurumlar var. Bu, hüquq mühafizə orqanlarıdır. Sonra icra hakimiyyəti, yerli icra hakimiyyəti yanında monitoring mərkəzləridir. Qadın krizis mərkəzləridir, qeyri-hökumət təşkilatlarıdır. Bunların hamısı yəni birbaşa və həmçinin də bu arada tibb mərkəzləridir. Bunlar hamısı qadın zorakılıqla məruz qalanda belə deyim, köməyinə yetişməsi gərəkən qurumlardır. Ümumi götürəndəki, yəni bu zorakılıqla mübarizə necə olmalıdır? Bu da həm qanunların təkmilləşməsi yaxşıdır, çox vacibdir. Çünki, misal üçün, hal-hazırda biz İstanbul Konvensiyasını qəbul etməmişik. İstanbul Konvensiyasını qəbul etsək, bu məişət zorakılığı hallarına ciddi nəzarət və məişət zorakılığı ümumiyyətlə kriminallaşacaq və bu çox önəmlidir. Və həmçinin konvensiyada qeyd olunmuş bir çox məsələlər tətbiq olunmalıdır. Bu, həqiqətən də ölkədə lazımı qədər krizis mərkəzlərinin, sığınacaqlarının olmasıdır. Zərər çəkmişə psixoloji, sosial yardımın göstərilməsidir. Təəssüf ki, bugün qanunlarda yəni, hələ də boşluqlar var və baxmayaraq ki, yenə də olan qanunların işlənməsində də problemlər var. Yəni, mexanizm olaraq işləmir. Bir çox
vəziyyətdə istər hüquq mühafizə orqanları olsun, istər məhkəmə olsun, yəni icra hakimiyyəti, yerli icra hakimiyyəti orqanları olsun, onlar çalışır ki, ailəni qorusun və ailə prioritetləşəndə şəxsin belə deyim, fiziki, psixoloji vəziyyəti ikinci və onun sağlamlığı, xoşbəxtliyi ikinci plana keçir. Təəssüf ki, Azərbaycanda istər cəmiyyət tərəfindən, istər dövlət tərəfindən prioritet ailəyə verilir, nəinki fərdin xoşbəxtliyinə və sağlamlığına. Və nəzər almaq lazımdır ki, yəni məişət zorakılığı yalnız qadına deyil, həmçin o ailədə böyüyən uşaqlara da çox böyük təsir göstərir. Ona görə yəni, əslində qorumağa çalışdıqları ailəni əksinə daha çox cəmiyyətdə travmalı bir sağlam olmayan ailə və fərdlər yetişir məişət zorakılığının sayəsində. Ona görə burada çox önəmlidir ki, yəni prioritetlər dəyişsin və fərdin xoşbəxtliyi, fərdin sağlamlığı, ailədə böyüyən uşaqların fərd olaraq sağlamlığı və xoşbəxtliyi ön plana keçsin, nəinki ailəni qorumaq, saxlamaq.